Göygöl rayonunda xəsarətlə nəticələnən iki avtomobil qəzası olub. Hər iki hadisə rayonun Çaykənd Toğana avtomobil yolunda qeydə alınıb. Belə ki, Hyundai markalı minik avtomobili qarşıda hərəkətdə olan Opel markalı avtomobilə çırpılıb. Daha sonra isə yol kənarındakı maniyəyə dəyib. Qəza nəticəsində sərnişin və sürücülər yüngül bədən xəsarətləri alıblar. Hadisə nəqliyyatın hərəkətinə təsir edib. Hadisə baş verən ərazidən keçən Chevrolet markalı avtomobil də qəza törədib. İlkin məlumata görə, sürücü baş vermiş qəzanı izlədiyindən diqqəti yayınıb və avtomobili aşırıb. Hadisə nəticəsində ölüm hadisəsi baş verməyib. Xəsarət alanlar xəstəxanaya aparılıb. Faktla bağlı araşdırmalara başlanılıb. Biləsuva rayonunda intihar hadisəsi baş verib. Çaylı kənd sakini bir uşaq anası olan 1997-ci il təvəllüdlü Aslanlı Aytac Dilavər qızı yaşadığı evin həyətindəki tövlədə özünü asıb. Ailə üzvləri hadisədən xəbər tutarkən Aslanlının dünyasını dəyişdiyi məlum olub. Faktla bağlı araşdırma aparılır.